Hər bir salamlayıram, əziz 11-ci siniflər. Bu günləri sizlərə kompleks ədədlər mövzusunun izahını verəcəm. Bilirsiniz ki, kompleks ədədlərdən hər il bir dənə sual imtihana düşür. Əvvəlki illərdə bu mövzu geniş şəkildə düşürdü. Yəni orada trigonometrik şəkili soruşulurdu. Sonra digər həndəsi təsviri soruşulurdu. Yəni daha çox məlumat soruşulurdu. Amma proqramda bu il azaldıblar. Çox sadələşdiriblər. Nəyi düşür? Kompleks ədədin qoşması düşür. Heç modul da deyəsən düşmür səhv etməmsə, amma modulun deyəcəm. Amma düşmür deyəsən modulu. Toplaması, çıxılması, vurulması, bölünməsi, qoşmasıdır və salam. Yəni bu qədər sadə, bəsit düşür. İndi mövzunun izahını verəcəm. Mövzu izahına baxsız tam başa düşəcəksiniz. Üstə gəlinsin, test toplusunun izahlarını da verəcəm sizə. Test toplusunda olan bütün sualların da izahını verəcəm. Cəmi 90 dənə sualdır. Və beləliklə sizin bir sualınız tam hazır olacaq. Kanala abunə olmayanlar kanala abunə olub rəy yazmağı unutmasın. Başlayaq. Bəs kompleks ədədlər hardan meydana gəldi, necə oldu? Biz əsli həqiqi ədədlərdən istifadə edirdik. Məsələn, biz kvadratik tənlikləri həll edərkən diskriminantla tapırdıq. Məsələn, diskriminant eləyirdi 9 və deyirdi burdan 3 kök çıxır və həll edirdik. Bəs bu tip tənlikləri necə həll olunur? Axı, bu tip tənlikləri həll edərkən deyiriz ki, bu mənfi 1. Deyirdiniz ki, müəllim, axı kvadrat mənfiyə bərabər ola bilməz. Əslində ola bilər, amma həqiqi ədədlər çoxluğunda ola bilməz. Həqiqi ədədlər çoxluğunda ola bilməzsə, deməli, yəni bunun həqiqi ədədlər çoxluğunda həlli yoxdur. Amma kompleks ədədlər çoxluğundakı həlli var. Ona görə, yəni, başlayıblar artıq genişləndirməyə, genişləndirib ədədləri genişləndirəndə xəyali vahid əlavə ediblər. Yəni, bu elə bir xəyali vahiddir ki, kvadratı mənfi 1-ə bərabər olan ədəd. Yəni, i ədədi daxil ediblər, i ədədinin kvadratı mənfi 1-dir. Bu, i-ni daxil ediblər və bu zaman artıq burada rahatlıqla x kvadrat bərabər i, mənfi 1-in yerinə i kvadrat, o da x bərabər plus minus i şəkilində biz buna deyə bilirik. Yəni, müsbət indi kvadratı, mənfi indi kvadratı mənfi 1-dir. Yəni, buradan yaranır kompleks ədəd. Və, əziz şagirdlər, kompleks ədədlərdə biz nələrə baxacaq? Bu, i-nin qüvvətlərinə baxacaq. İ-nin qüvvətləri. Bax, i kvadrat dedik ki, mənfi 1 deməkdir. Bəs, i-nin kubu nədir? İ-nin kubun biz necə tapacaqsınız? İ-nin kubun belə yazaq. İ kvadrat vur, i kimi yazaq. İ kvadrat mənfi 1-dir, mənfi 1-i i-yə vuranda mənfi i. Deməli, i kub mənfi i-dir. Bəs, i üstü 4-ü necə yaza bilərsən? İ üstü 4-ü yazacaqsan, i-nin kvadratının kvadratı. Çünki kvadratın kvadratı bu üstü 4 deməkdir. İ kvadrat özü mənfi 1-dir, kvadrat da müsbət 1-dir. Gördünüz? Amma bunları indi bu sadə. Bək, böyük verəndə neyini edirsən? Böyük verəndə. Məsələn, versin sizə i üstü 442. Belə bir şey verib sizə. Bunu düzdür. Müxtəlif yollarla həll eləmək olar. Məsələn, bunu yazmaq olar, müxtəlif yollarla deyəndə. Məsələn, yazmaq olar i-nin kvadratının üstündə 221. Çünki 2-ni 221-ə vuranda 442 eləyir. İ-nin kvadratı mənfi 1-dir. Mənfi 1-in də tək dərəcəsi nə olur? Mənfi 1-in tək dərəcəsi mənfi 1 eləyir. Amma ən asandı nədir? Həmişə qüvvəti 4-ə bölün. Qüvvəti 4-ə bölün və qalığı, elə bir ki, i-nin üstündə qalığı yazın. Qüvvəti 4-ə bölün, i-nin üstündə həmişə qalığı yazın. Yəni, burada 442-ni böləndə 4-ə, 1 4-ün 4, 1 4-ün 4, 0, yəni 110, 440, 2 qalır, 2 qalıq qaldı. Yəni, 110 dəfə üçün 2 qalıq. Deməli, 2 qalıq qaldısa, yəni qüvvəti böldüm 4-ə, 2 qalıq qaldısa, i kvadrat. Yəni, həmin o qalığı qüvvətin üstündə yazın. Mənfi 1. Məsələn, verib bizə i üstü 645. Belə bir ədəd verib. Qüvvəti 4-ə bölürsə, 16 4-ün 64 eləyir. 1 4-ündə 4, 1 qalır. Deməli, qalıq 1-dirsə, bu i üstü 1. Yəni, i-nin böyük qüvvətləri verilibsə, 4-ə bölürsünüz və qalığı i-nin üstündə yazırsınız. Qutardı, getdi. Qalığı i-nin üstündə yazırsınız. Bu qədər bəsit. Başqa bir şey ehtiyacı yoxdur. Sonra, bu i-nən bağlı ifadələrdir. İndi
Bəs kompleks ədəd nədir? Kompleks ədəd Z bərabər A plus BI şəklində göstərilən ədədlərə kompleks ədədlər deyilir. Burada deməli kompleks ədədin bu cəbri şəklidir. Cəbri şəkli. Onsuz da trigonometrik şəkli də var. Onsuz da sizə düşmürdü, yəni onu deməyəcəm bu izahda. Bu kompleks ədədin cəbri şəklidir. Burada A həqiqi hissədir. A həqiqi hissədir. Bu İ xəyali olduğuna görə B də xəyali hissədir. Və biz həqiqi hissəni RZ ilə işarə olunur. RZ. Bu bizim həqiqi hissəmizdir. R yəni real sözündən götürülüb. İngilis dilində real. R oradan götürülüb. B isə imzətdir. İmzətdə İngilis dilindən imaginary sözündən götürülübdir. Imaginary yazılır. Ha, imaginary də deyə bilərsiniz. Orada B olacaq xəyali hissə. Dediyim kimi imaginary sözündən götürülmüşdür. Deməli, bu oldu həqiqi hissə. Rezet görən kimi həqiqi hissə, imzət görən kimi xəyali hissə. Düzdür, modul səhv etmirəmsə düşmür, amma düşsə belə çox asandır. Modulu bilsiniz. Z-in modulunu tapanda, necə ki bu vektorun uzunluğun modulunu tapanda kök altında komponentlərin kvadratları cəmi deyil. Eləcə də kompleks ədədinin modulunu tapanda həqiqi hissə ilə xəyali hissənin kvadratının cəmi. Yəni, kompleks ədədinin modulu budur. Bəzən R-lə də işarə olunur, R-lə modulu. Amma yəni bu şəkildə sadə. Yəni modul düşmür, düşsə belə kök altında, bəlkə də düşür, o dəqiq baxmaq lazımdır kitaba. Kök altında A kvadrat plus B kvadrat, yəni həqiqi hissə ilə xəyali hissənin kvadratları cəmi kökün altında. Bu da bunun moduludur. Bu oldu kompleks ədəd. Bu A həqiqi hissədir, B xəyali hissədir və əziz şagirdlər, bir də modulu budur, bir də qoşması var. Qoşması üstündən xətt çəkirsiniz, yəni qoşmasını tapanda üstündən xətt çəkirsiniz. Kompleks ədədin qoşması bu şəkildədir. Üstündən xətt çəkir və minus A plus B-nin qoşması A minus B. Yəni, həmişə xəyali hissənin əmsalı dəyişir. Həmişə xəyali hissənin əmsalı dəyişir. A plus B-nin qoşması A minus B-dir. Yenə deyirəm, həmişə qoşma tapanda xəyali hissənin əmsalı dəyişir. Bu da bunun qoşmasıdır. Bu da bunun qoşmasıdır. Başqa nə qaldı? İndi mən kitabdan nümunələr göstərəcəm sizə. Kompleks ədədlərin toplanması, vurulması, bölünməsi, çıxılması hamısını sizə izah edəcəm ki, tam başa düşəsiniz. Onsuz da bu test toplusundakı izahların hamısını dediyim kimi sizə bir-bir, ya bir-bir olmasa belə mən hamısını izahını verəcəm də sizə. Hamısını izahını verəcəm, yəni yaxında 2-3 gün ərzində çəkib kanala yükləyəcəm, baxarsınız. Məsələn, bizə burada yazıb ki, birinci sualda test toplusunda 2-3i ədədinə qoşmasını tapın. Bunun qoşması nə var ki? Qoşması üstündən xətt çəkirsən, bunun qoşması olacaq 2-3i. Yəni 2-3i-nin qoşması 2-3i şəklindədir. Qoşma budur. Bax, gördüyünüz kimi qoşma budur. Sonra, məsələn, burada misal yazıb, deməli, 5-ci, 6-cı misalda, yallah olsun 5-ci misalda, yazıb Z1 bərabərdir I, Z2 bərabər 2 plus I və yazıb bizə Z2 çıxılsın 2Z1. Bax, 2Z1. Burada kompleks ədədi ədədə vurmaq adi bildiyiniz vurma qaydasıdır. Z2-nin qiyməti 2 plus i-dir. 2 plus i-ni. 2-ni də Z1-ə vuranda 2-ni vurursan i-yə oldu 2i. Çıx 2, bu da oldu 2 minus. Yəni, toplayanda da həqiqi toplayanda necə olur? Həqiqi hissə ilə həqiqi hissəni toplayırsan, xəyali hissə ilə xəyali hissəni toplayırsan. Çıxanda da həqiqi hissədən həqiqi hissəni çıxırsan, xəyali hissədən xəyali hissəni çıxırsan. Vuranda da adi qaydada bir-birinə vurursan, normal vurma necədirsə o şəkildə. Böləndə isə qoşmasına vurmaq lazımdır. İndi bölməsinə aid misal göstərəcəm. Bölməsinə aid misal göstərəcəm. Məsələn, yenə deyirəm, burada 14-cü sualda toplamasını göstərir. Məsələn, yazıb Z1 bərabər 2 plus 3i, Z2 də bərabərdir 4 plus i. Əziz şagirdlər, bizdən Z1 plus Z2-ni soruşur. Toplayanda həqiqi hissə ilə həqiqi hissəni toplayırsan, 2 ilə 4, 6. Xəyali hissə ilə xəyali hissəni toplayırsan, 3 ilə də inəcəm, 4. Bu qədər bəsit, yəni uyğun şəkildə toplayırsan, cavab çıxır.
İndi burada məsələn bölməsinə baxın. Bölməsinə baxın. Məsələn 27-ci sualda yazıb 3-2i bölünsün 1+i. Deyir ki, ifadəsini cəbri şəkildə göstərin. Bax, cəbri şəkildə göstərəndə nə edəcəksiniz? Cəbri şəkildə göstərəndə qoşmasına vurub böləcəksiniz. Yəni 1+i-nin qoşması 1-i-dir. Ona görə 1-i-yə vurub bölürəm. Başa düşdünüz? Yəni qoşmada bu şəkildə həll etmək lazımdır. Böləndə bu şəkildə həll etmək lazımdır. Qoşmasına vurub bölmək lazımdır. Onda 1+i-ni 1-i-yə vuranda nə olur? Müxtəsər vurma düsturuna görə eyni ifadənin cəmin fərqinə vuranda birincinin kvadratı çıx ikincinin kvadratı. Surətdə isə 1-1 vurub açırsan, 3-ü 1-ə vuranda 3, 3-ü mənfi 2-yə vuranda mənfi 3-i, mənfi 2-ni 1-ə vuranda mənfi 2-i, mənfi 2-ni mənfi 2-yə vuranda müsbət 2-i kvadrat edir. Aşağıda da dedik, 1-in kvadratı çıx, 2 kvadratda mənfi 1 deməkdir. Onda yuxarıda nə oldu? Bu 2 kvadrat yadda saxlayın. 2 kvadrat mənfi 1-dir. 2-yə dəyər mənfi 2, bu da 3, müsbət 1. Bu da çıx 5-i. Aşağıda da 1 çıx mənfi 1, 1-dən mənfi 1 çıxanda mənfi mənfi də toplanır. Bu da 1-i 2-yə böləndə 2-də 1 çıx, 5-i 2-yə böləndə 5-i bölük. Yəni 2-də 1 çıx, 2-də 5-i şəklində oldu. 2-də 1 çıx, 2-də 5-i. Qutardı, getdi. Bu da bölməsi. Yəni bölməsində dedik ki, necə olacaq? Bölməsində də qoşmasına vurub bölürsüz. Qutardı, getdi. Yəni burada başqa heç bir şey yoxdur. Qoşması. Belə baxıram ki, heç nə qalmadı. Heç nə qalmadı, belə baxıram. Misalları, onsuz da misallar üzərində izah edəcəm. Və kompleksdən bu düşür. Başqa bir şey düşmür kompleksdə. Yəni, misalları yenə deyirəm, onsuz da bir-bir izahlarını verəcəm sizə. Bütün hamısının misallarının bir-bir izahını kanalda paylaşacaq. Sadəcə burada dedim ki, mövzu izahını sizə başa salım. Mövzu izahına da baxıram ki, elə hər şey dedim də, yəni o xəyali isə, həqi isə. Məsələn, burada yazıb i üstü 457. İ üstü 457-ni tap deyir. Bəyax demədim ki, bu cür olanda 4-ə bölüb qalığı inin üstündə yazırsan. 457-ni böləndə 4-ə, 1 4-ün 4, 1 4-ün 4, 17-ni 4-ə, 4 4-ün 16, 1. Qalıq 1 olmadı. Qalığı bunun üstündə yazırsan. İ. Bu qədər bəsit. Qalığı bunun üstünə yazırsan. Bu qədər sadə. Sonra başqa nə var ki burada? Başqa heç nə. Başqa heç nə. Belə şagirdlər. Yəni, bir də. Məsələn, 92-ci sual var. Burada belə bir qayda var ki, 92-ci sualda yazıb ki, həqiqi əmsallı x kvadrat plus px plus q bərabər 0 təliyinin deyir köklərindən biri x1 bərabər 2-3i olarsa, köklərindən biri deyir ki 2-3i olarsa p plus q-nü tap. Əziz şagirdlər, qayda var ki, həqiqi əmsallı kvadratik tənliyin köklərindən biri kompleks olarsa, digər kök onun qoşmasıdır. İndi bu da həqiqi əmsallı bizə veribdir. Köklərindən biri kompleks isə, digər bunun qoşmasıdır. Yəni, bunun qoşması 2 plus 3. Bu bir qaydadır. O necə ki, yadınıza gəlirsə, kvadrat tənliyi keçəndə bir məhsulda demişdik ki, rasional əmsallı kvadratik tənliyin köklərindən biri irrasionaldırsa, digər onun qoşmasıdır. Bax, burada da həmin qaydadır ki, həqiqi əmsallı kvadratik tənliyin köklərindən biri kompleks isə, digər onun qoşmasıdır. Viyet düsturuna görə köklərin cəmi bərabərdir x-in əmsalının əksinə, mənfi p-yə. Bunlar da toplayanda eləyir 4 bərabər mənfi p, p bərabər mənfi 4. Hasilləri də q-yə bərabərdir. Hasilləri də 2-3-ni 2+3-yə vuranda eləyəcək birincinin kvadratı 4, çıx 9-i kvadrat. O da 2 kvadrat mənfi 1-dir, 9-a mənfi 9, 4, 13. Və salam, oldu x kvadrat. Bizdən də P ilə Q-nün cəmi soruşur. 13 ilə də mənfi 4-ün cəmi 9 edir. Gördünüz? Yəni, bu qaydanı da burada öyrənmiş olduq. Vəssalam. Sonra, məsələn, onsuz da hamısını izah edəcəm.
Deməli, əziz şagirdlər, bir dənə sualınız artıq hazırdır. Kompleksdən bir dənə sual hazır. 100% bir dənə sual düşəcək. Özü də 100% asan sual düşəcək. Onu rahat yazacaqsınız. Və bu kitabın da bütün izahlarını, yəni kompleksin bütün bir-bir izahlarını 1-2 gün içərisində kanala yüklənəcəkdir. Mövzu izahına baxın, yavaş-yavaş işləməyə başlayın. İzahlara da baxandan sonra artıq sizin kompleksdən heç bir probleminiz qalmayacaq. Kanala abunə olub rəy yazmağı unutmayın. Çoxluca sınaq işləyin. Sınaqlar üçün də dediyim kimi sınaqlar kitabımızdan istifadə edə bilərsiniz. Bütün satış məntəqələrində var. Əldə edin, bunu da işləyin. Belə. Sağ olun, uğurlar. Belə. Növbəti izahlarda görüşənədək.